Salam, kanalımın daimi ve yeni izleyicileri, kanalıma hoş gelmişsiniz. Sizlere, özünüzü her zaman değerli hissettirecek değerli bir gün ve pozitif kalmağınızı arzu ederim. Yeni bir mövzuya keçid alaq mı? Bugünkü mövzumuz aktual mövzu olan insan orqanizmi üçün mühüm olan maqnezium haqqında olacaq. Elə isə başlayaq. Videoya keçməzdən əvvəl kanala abunə olub fikirlərinizi yazmağı unutmayın. Maqnezium insan bədənindəki həyati mineraldan biridir. Və maqneziumun bu qədər vacib olmasının əsas səbəbi, bədənimizdəki 300-dən çox fermentin fəaliyyət göstərməsi üçün əsas rol oynamasıdır. Bədən bu vacib elementi tək başına istehsal edə bilmədiyi üçün onu xaricdən qidalar vasitəsilə almalıdır. Orta yaşlı bir insanda təxminən 24 qram maqnezium var. İnsan bədənindəki maqneziumun 60% sümüklərdə və dişlərdədir. Qalan 40% yumşaq toxumalarda, həzələ və yalnız 1% qandadır. Maqnezium digər orqanlara nisbətən beyində və ürəkdə daha çox cəmlənmişdir. Qan testləri zamanı qanda az miqdarda maqnezium olmağı maqnezium çatışmazlığının göstəricisi deyil. Maqnezium maddələr mübadiləsi üçün çox faydalıdır. Adətən maqnezium, insulin, tiroid hormonları, estrogen, testosteron kimi hormonların idarə edilməsində, sinir hüceyrələri arasında ötürülməni təmin edən neyrotransmitterlərin, yəni dopamin, katexolamin, serotonin adlanan maddələrin idarə edilməsində, mineral və elektrolitlərin təmin edilməsində və eləcə də hüceyrə membranının elektrik potensialını dəyişdirərək bir çox hormonun, qidanın və neyrotransmitterin tutulma və sərbəst buraxılmasının idarə edilməsində mühüm rol oynayır. Bundan əlavə maqnezium bədəndəki kalsium və kaliumun fəaliyyətini artırır. Məsələn, maqnezium çatışmazlığında maqneziuma bağlı ferment olan K atfaz aktivliyi azalır və hüceyrənin kalium saxlama qabiliyyəti düşür. Maqnezium hüceyrələrimizi alüminium, nikel, kadmium, civə və qurğuşun kimi zərərli elementlərdən qoruyur. Hüceyrədə reaksiyalar arasında fosfat qruplarının və reaksiyaların, xüsusən enerji mübadiləsi, glikoliz, oksidləşdirici fosforlaşma, nukleotid metabolizmi, protein sintezi və plazma membranlarına bağlanmaq üçün molekulların seçilməsi ilə əlaqəli aktivləşmələrdə rol oynayır. Maqnezium bağırsaqlardan əmələ gələrək bədənimizə daxil olur və böyrəklərdən xaric olur. Maqneziumun udulması üçün D vitamini və paratiroid hormonu kifayət qədər olmalıdır. Bəs bədənimizdə maqnezium nə zaman çatışmır? Maqnezium çatışmazlığına tibbdə hipomaqnezemiya deyilir. Cəmiyyətdə hipomaqnezemiyanın çoxluğu ilə bağlı dəqiq bir məlumat olmasa da, xəstəxanaya yerləşdirilən xəstələrdə aparılan müayinələr zamanı 7-11 xəstələrdə maqnezium səviyyəsinin aşağı olduğu aşkar edilmişdir. Hipomaqnezemiya simptomları ürəyə təsiri, metabolik təsir və nevroloji təsir kimi bir neçə yerə bölünür. İştahsızlıq, ürək bulanması, qusma, yorğunluq, zəiflik, əsəbilik, qıcıqlılıq, əhval-ruhiyyə dəyişikliyi, səyirmələr, qıcolmalar, zəif yuxu, diqqət və yaddaş pozuntusu, ürək ritminin pozulması, eyni zamanda fibromiyalgiya kimi əlamətlər ola bilər. Adətən bir çoxlarımız artıq bilirik ki, maqnezium ifrazı həddindən artıq tərləyən, işlədici və ya sidik qovucu dərmanlardan istifadə edən insanlarda daha yüksəkdir. Stres, hamiləlik, süd vermə kimi vəziyyətlərdə bədənin maqneziuma ehtiyacı artır. Yaş artdıqca maqnezium qəbulu azalır. Bədən xaricdən bu mineraldan kifayət qədər ala bilmirsə, sümüklərdə yığılmış maqneziumu istehlak etməyə başlayır. Maqneziuma ehtiyac yaşa və həyat tərzinə görə dəyişir. Həmçinin insan bədənindəki bəzi xəstəliklər də maqnezium çatışmazlığına səbəb ola bilər. Birinci və ikinci tip diabetlərdə maqnezium çatışmazlığı ən çox görülən səbəbləridir. Diabetli xəstələrin 25-39%-də hipomaqnezemiya müşahidə edilmişdir. Alkoqollu şəxslərin 30%-də hipomaqnezemiya müşahidə edilə bilər. Alkoqoliklərdə maqnezium çatışmazlığına qidalanmaq, ishal və qusma, qaraciyər çatışmazlığı səbəbindən az maqnezium udmaq, D vitamini çatışmazlığı səbəbindən bağırsaqdan maqnezium ala bilməmək kimi səbəblər göstərilə bilər. Bağırsağın iltihabi xəstəliyi, kron xəstəliyi, seliakiya xəstəliyi və qıcıqlanmış bağırsaq sindromu kimi xəstəliklərində də hipomaqnezemiya görülə bilər, çünki maqnezium udulması bu xəstəliklərdə azalır. Maqnezium böyrəklər tərəfindən xaric olunduğundan böyrək reabsorbsiyasındakı bəzi pozğunluqlar hipomaqnezemiya ilə nəticələnə bilər. Kimyaterapiya dərmanları və bəzi antibiotiklər bədəndəki maqnezium miqdarına mənfi təsir göstərdiyindən bu dərmanları uzun müddət istifadə edən insanlarda maqnezium çatışmazlığı görülə bilər. Maqnezium çatışmazlığı olduğunu düşünən insanlar ilk olaraq bir həkimə müraciət etməlidirlər.
Maqnezium çatışmazlığının müalicəsində maqnezium dərmanları və ya maqnezium ehtiva edən multivitaminlər istifadə olunur. Maqnezium preparatları ümumiyyətlə maqnezium duzu şəklindədir. Bədənin müxtəlif maqnezium duzlarının mənimsənilməsində və istifadəsində fərqlər var, bu səbəbdən bir mütəxəssisə müraciət etmədən müalicəyə başlanılmamalıdır. Maqnezium bədən tərəfindən asanlıqla sorulan bir maddədir və gündəlik maqnezium ehtiyacı sağlam və təbii bir pəhriz ilə asanlıqla qarşılana bilər. Qidalardakı maqnezium miqdarının təxminən 40-60% bədən tərəfindən asanlıqla sorulur. İnsan orqanizminə gündə orta hesabla 280-350 miqdar maqnezium lazımdır. Bura daxildir tünd yaşıl tərəvəzlər, taxıl məhsulları, balıq, badam, fındıq, fıstıq, qoz, soya, qulançar, soğan, pomidor, yerkökü, kərəviz, qruyer pendir, xurma, qara turp, günəbaxan, kakao, banan və s. Əziz izləyicilərim, videolarımızla sizləri maarifləndirə biliriksə və YouTube videolarımızı bəyənirsinizsə, bizi izləyərkən dəyərli vaxtınızdan ayırıb kanala abunə olmağı və videolarımızı dostlarınızla paylaşmağı unutmayın. Gələn görüşlərədək Allah amanında inşallah, hələlik.